Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Yeni Romanı qəsəbəsində Pətək Marketə və mərkəzi yola yaxın məsafədə yeni bir ev satışa çıxıb. Ev 55 kvadrat torpaq sahəsində inşa olunub. 2 otaqdan ibarətdir. Həyəti yoxdur. Bura giriş isə və mətbəx kimi də istifadə olunur. Sağ tərəfdə hamam və sanitar qovşaq ikisi birlikdə. Bura bir otaq. Və ikinci otaq. Mən elanı təkrar yeniləyim. Sabunçu rayon Yeni Romanı qəsəbəsində Pətək Marketə yaxın məsafədə 55 kvadrat torpaq sahəsində 2 otaq həyət evi satılır. Qaz, su, işıq daimidir. Kombi xətləri çəkilib. Qiyməti 25 min manat. Real alıcıya endirim mümkündür.